Allahümme salli ala Muhammed ve ali Muhammed ve accil ferecehum. Euzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alamin ve salatu ve selam ala eşrefil enbiya'i vel mursalin. Habibi ilahil alamin, tabibi kulubina ve şefii zunubina Ebul Kasım Muhammed sallallahu aleyhi ve alihi ve sellem ve alihi tayyibin tahirin ve la'natullahi ala a'daihim ecma'in. Allah tebarek ve teala Kur'an-ı Kerim'de buyurur: vel fecr ve leyalin aş, andola sökülmeyde olan dan yerine ki bütün yer küresin nuraniyete bürüyecek bu sökülen güneş, güneşin dan yeri ve andolsun on geceye. Bugün artık biz Allah Tebarek ve Teala'nın lütf ve inayetiyle İmam-ı Zaman'ın, Mesumların aleyhisselam dualarıyla tarihte 1979. yıl fevral ayının 10'u günü ve 9'u gecesi kalabeye azmiyle mübarize, mukavimet ve bütün diktatorların hamlesine, tehdidine ve hak cebhesine karşı olan sermayelerinin alt üst olması neticesinde Allah Tebarek ve Teala İslam memleketine, Ehl-i Beyt aşıklarına, Hüseyinçilere bir qələbə əta eləyir ki, bu qələbənin, bu mübarizənin, bu inqilabın başında böyük fəqih, alim, müctehid və zamanəsinin arifi, zamanəsinin fironlarına qarşı ən öndə gedən mübarizəçi, müqavimətçi, vilayəti fəqih şəxsiyyət olaraq Həzrəti Ayətullahul Uzma Müctehid-i Âl-i Məqam, Mərci-i Təqlid, Ruhullah İmam Xümeyni mərhum qərar tutmuşdu. Allah Təbarikə və Teala bu alimin bərəkətindən 42 ildi Məktəb-i Qur'an, Peyğəmbər-i Əzəm sallallahu aleyhi ve sellem və Əhl-i Beyt aleyhisselamın bütün dünyada məqamı tanınır, mətrəh olunur, elmi məclislərdə və simpozyumlarda bütün dünya mütəfəkkirlərinin sağlam ağıllı və düşüncəli insanlarının təfəkkürünə və ideologiyasına müsbət təsir qoyub və bir sözlə, əgər biz fitrət insana qayıtsaq, belə deyə bilərik ki, bugünkü qələbə çalmış tarixi 42 il bundan qabaq ki, İslam inqilabı ki, böyük mərci təqlid vilayəti fəqih başda dayanmışdı, bütün bəşəriyyətin, bütün peyğəmbərlərin, bütün imamların, bütün mümin və müxlis Əhl-i Beyt aşıqlarının və bütün Allah müqabilində səmimi qəlbdən təslim olan bütün zamanından asılı olmayaraq bütün bəşəriyyətin arzusunu həyata keçirmişdi. Mərhum Həzrəti Ayətullah Ruhullah İmam Xümeyni. Bu inqilab fəqət İran İslam Respublikasına mütəəllik deyil, aid deyil. Bütün bəşəriyyətin zor və zülüm və diktatorluq müqabilində olan pərçəminin 42 ildi hər tərəfli sahədə həm siyasi, həm iqtisadi, həm mədəni, elmi, hüquqi, hər cəhətdən baxsın. Çün inqilabın kökü Qurana bağlıdır, inqilabın kökü Allahın eşqinə bağlıdır, inqilabın kökü Allahın məhəbbətinə, Allah Tibarik və Teala'nın, Yaradanın qanun və hüquqlarına bağlıdır və bu inqilabın kökü Peyğəmbərimizin gətirdiyi İslamdır və bu inqilabın kökü Əhl-i Beyt əleyhissalam 14 məsumun təlaşları və şəhid olduqları yolun
davamıdır. Bu inqilabın kökü Fatime-i Zehra Salamullah Aleyha'nın qaldırdığı vilayet pərçəminin həmin yoludur və bu inqilabın kökü Əmir el-Mömin Aleyhisselamın hakimiyyətinə təki eləmiş bir inqilabın səmərəsidir və bu inqilabın kökü İmam Həsən Aleyhisselamın o zalim maviyyə hakimiyyətləri ilə diktatorların apardığı inqilabın mənşəsini alıb və nəhayətdə bu inqilabın kökü Həzrəti Seyyid-i Şühəda Əbu Abdullah Hüseyn Aleyhisselam Kərbəla məktəbindən mənşələnmiş bir inqilab idi ki, Allah təbarik və təala bizim əsrdə, məhz bizim əsrdə 20-ci əsrin sonunda 1979-cu il fevralın 10-unda bu gecə artıq Həzrəti Ayətullahul Uzma İmam Xümeylinin 10 günə yaxındı Tehrana, İran İslam Respublikasına daxil olandan sonra Fransadan 15 illik sürgündən və 20 illik mübarizədən sonra artıq 10-cu günün gecəsidir və bu gecə heç bir belə deyək silah işlətmədən, heç bir kiməsə daş atmadan, fəqət insanların Quran, Peyğəmbər, Əhl-i Beyt əleyhissalam necə Aşura günü insanlar eşqlə, məhəbbətlə öz körpə uşaqlarını da götürüb Aşura mərasimlərinə gedir və məhərrəmliklərə gedir, məcdə gedir, yola çıxır və Ləbbeyk ya Hüseyn deyib, Allahu Əkbər deyib, ilahi qanunların, ilahi hökmlərin, ilahi eşqin izhar elətdirirlər və tarixin bu gecəsində məhz gecə gün batandan sonra Həzrəti Ayətullah Üzma mərhum Ruhullah İmam Xümeyninin fətvası ilə, əmri ilə şahın bütün diktator o təpədən dırnağa qədər silahlanmış ordusuna baxmayaraq, bütün onun tanklarına, toplarına, küçələrə yığdığı silahlı muzdur və xalqından ayrı əqidədə böyümüş o canilərə, polislərə baxmayaraq, xalq gecə artıq gün batandan sonra bütün vücudu ilə tökülürlər küçələrə və evin başına Allahu Əkbər sədası ilə Allahu Əkbər Ləbbeyk ya Hüseyn sədə fərdiyyatları ilə artıq bütün xalq körpə uşaqlarından tutmuş o böyük axsaqqal ağbirçəklərinə qədər ispat eləyir ki, bu xalq Əhl-i Beyt aşıqıdır, bu xalq əsl müsəlmandır, bu xalq Hüseynçilərdir və bu xalq heç bir diktatordan, heç bir zalimdan, belə deyək, qanının bahasına da olmuş olsun, qorxmur və əzəmətlə nəzərə alıb ki, əzəmətlə bir qarşıda hədəf qoyub ki, bugün İmam Zamanın zuhurunun müqəddəməsi olaraq zamanəmizin arifi, müştehidi, vilayəti fəqhi Həzrəti Ayətullahul Uzma Seyyid Ruhullah İmam Xümeyni İmam Zamanın naibin biz müdafiə eləyəcük və ölkəmizi diktator, zalim, rejim və onun nökərlərindən tam şəkildə siyasi nöqtəyə nəzərdən onları taxtdan, onları oturduqları illərlə oturduqları trondan salacaq və Allahın, Quranın, Peyğəmbərin, imamların, İmam-ı Zamanın, Hüseyn məktəbin, Əhl-i Beyt məktəbin bu məmləkətdə tətbiq eləyəcək və elədilər də və sabahçı gün artıq qələbə günüdür. Bu münasibətlə başda İmam-ı Zamanımız olmalıqla vilayət-i fəqih, bugünkü inqilabın başçısı Həzrəti Ayətullah-ı Üzma, əziz rəhbərimiz, əziz müştehidimiz, əziz vilayət-i fəqihimiz Həzrəti Ayətullah-ı Üzma Seyyid Əli Xamini ağamızı və onun yolun gedən bütün aşiqləri, bütün əhl-i beytçiləri, bütün hüseynçiləri bu inqilabın, bu İslam inqilabın, bu İmam-ı Zaman məmləkətində, əhl-i beyt məmləkətində Quranın, Peyğəmbərin, Allah təbarik və təalanın qanunlarının icra olunmasına səs verilən bu böyük bir əqli, nəqli, fikri, fitri inqilabın təbrik eləyirik inşallah. Allah təbarik və təalaya and veririk bu gözəl gündə, bu gözəl müqəddəs inqilabın qələbəsi günündə bu inqilabın nurundan, o dan yerinin nuru kimi, 10 cürlük dan yeri, fəcr nuraniyyətində olan bu bərəkətdən ki, 42 ildir bütün dünyaya nur verir, bütün dünyanı
Qum şəhərindən, müqəddəs Qum şəhərindən və Məşəd şəhərindən bütün dünyanı Əhl-i Beytin, Peyğəmbərimizin, Quranımızın, İmam-ı Zamanın, Əhl-i Beyt məktəbinin, Hüseyn məktəbinin nuru ilə nurlandırır və kim bu gün hardasa əgər Ləbbeyk ya Hüseyn deyib Əhl-i Beyt məktəbinin marifin tam şəkildə ürəklə təbliğ edirsə, onu bilsin ki, qəlbində arxalandığı yeganə ölkə ki, onun əvvəlində, onun başında, onun rəhbərliyində vilayəti fəqih durub, bugün bu inqilabdır. Çox ölkələr var ki, bizim də o diktator rejimlər tarix boyu başda olmaqlıqla, hətta Sovet hökumətinin məktubun oxuduz, rəhmətullah İmam Xumeyni Ruhullahın o zalim diktator Qarbaçova ki, özü yığışdır, ağlı yığbaşua sənin məmləkətində olan bütün xalqlara ehtiram elə, amma müsəlmanlarla rəftarında özü yığışdır. Mən sizə milyon faiz əmin eləyə bilərəm ki, o vaxtı ən böyük diktator ki, 79-cu ildə hələ Sovet hökuməti var idi, hələ o inqilab baş verməmişdən əvvəl və baş verən günündən etibarən artıq dünyanın diktatorları, artıq müsəlmanları qətliam eləməklidə, müsəlmanlara əziyyət verməklidə 42 ildir bu inqilabın qorxusundan, bu inqilabın əzəmətindən, bu inqilabın, belə deyək, onların müqabilində pərçəm qaldırmaqlığından ütüblər tarix boyu, indi də ütürlər və daimən onların qəlbində var ki, birdən biz o müsəlman xalqa qarşı belə bir cinayət törədər ki, birdən bu inqilabın bayrağı burada qalxar. Bax, zamanə bundan ibarətdir ki, bugün zalimlar bütün informasiya vasitələri, YouTube, sosial şəbəkə, Telegram, qəzetlər, jurnallar, televizor, radio, məcəllələr, jurnallar, bütün o yaltaq yazıçılar, reportaj quranlar və bunun tronları, DTK-lar hamısı cəm olub indi baxın bütün vücudları ilə gəliblər bu inqilab rəhbərinin əleyhinə çıxış edirlər. Bu həmin Kərbəla meydanıdır. Kərbəla meydanı bir gün qılıncındandı, bir gün qələmləndi, bir gün sözləndi. Əgər sən qələmi ilə, sözü ilə və təbliğatı ilə bu gün belə bir inqilabı ki, tarixdə, İslam tarixində bugünə qədər belə bir inqilab olmayıb, hətta bəşər tarixində bu müddətdə, bu genişliyi ilə, bu səmimi qəlbliyi ilə, bütün hər tərəfli əqli nəqli nöqtəyi nəzərdən belə bir qələbə olmayıb insanlardan ötürü, amma müqəddəs Qum şəhərindən qaldırılan bu bayraq bugün 42 ildir vilayət-i fəqihin Həzrəti Ayətullah-ül-Uzma rəhbərimiz, əziz rəhbərimizin, inqilab rəhbərimizin başçılığı ilə inşallah İmam-ı Zamanın zuhuruna qədər davam eləyəcək. Və mən bu nöqtəyi nəzərdən bəhsimizin davamında məxsusən bəzi məsələlərə istərdim işarə edək. Onlardan biri bundan ibarət idi ki, biz qeyd etdik ki, İmam Həzrəti Ayətullah-ül-Uzma Seyyid Ruhullah İmam Xumeyninin inqilabı əqli bir inqilab idi. Təfəkkür inqilabı idi. Yəni, ağıl və batin və fitrəti insan, müsəlman, qeyri-müsəlman ədalət gəzir. Həm ədalət siyasi nöqtəyi nəzərdən, həm ədalət iqtisadi nöqtəyi nəzərdən, həm ədalət nizami nöqtəyi nəzərindən və müstəqillik və Din içi insanlar o dinin qorumasından ötürü canlarını veriblər 124 min peyğəmbər imamlarımız. Bütün ağlı və nəqli dəlillər hamısı bu inqilabı təsdiq edir. Və əgər kimsə hələ də bunu başa düşə bilmirsə, onu bilsin ki, sekalar həyatda yaşamaqlıq və sekalarizm və dinin siyasətdən ayrılması özü səfehlik əməl əlamətidir. Mən bunu Qur'an-ı Kerimdən bugünkü inqilabın münasibəti ilə onlar ki, gəlirlər zalimlara rəy verirlər və zalimlarla bir yerdə yaşamağı özləri üçün iftixar bilirlər və açıq şəkildə elam edirlər ki, biz sekularizm, pozitiv sekularizmdən yaşaya bilərik və bizə ilahi qanunlar lazım deyil, belə deyək və biz hələ bu məktəbi yaşaya bilməmişik və belə bir
şəraitimiz yoxdur, bunlar çox səhvdədirlər. Qur'an-ı Kerim'de mən bu nöqteyi nəzərdən və bu inqilabın Qur'an-ı köklərindən birinə işarə olaraq mən qeyd eləmək istərdim bəhsimizin əvvəlində. O da bundan ibarətdir ki, Allah Tebarik ve Teala Bəqərə suresinin 130-cu ayəsində buyurur, hər kəs İbrahim əleyhissalamın dövründən bəşəriyyət üçün qanun olaraq artıq din formasında, hüquq formasında bir bəşəriyyətə Allah Tebarik ve Teala tərəfindən göndərilmiş qanunlardan üz çevirərsə, yəni dindən üz çevirərsə, din də dediyi nədir? Din qanunlar məcmuəsidir. Qanunlar toplumudur ki, bugün diktator ölkələrdə bu qanunlar toplumun bədbəxtçiliyə və bəşəriyyətin tam şəkildə öz fitri istedadı olan ilahi eşqidən ayrılmaqdan ötürü günləri bu qanunlar toplumun gəlirlər qərb məktəbindən götürürlər və qərbin dinin, belə deyək, din qanunlar məcmuəsidir ki, bəşəriyyətin həm fərdi, həm ictimai, həm siyasi həyatın əhatə eləyir onların bugünkü dünyasın və əbədi həyatı ki, qiyamətdə diriləcəklər, əbədi bir həyata qovuşacaqlar. Əgər onların qanunlar məcmuəsini hesab eləsək, bugün diktatorlar, zalimlar, qərbpərəstlər gəliblər qərbin sırf təcrübə əsasında, sırf o bəşərin əqli və bir dəstənin mənafesinə diktatorların, sərmayədarların, kapitalların, kapitalizmin mənafesinə birinci dərəcəli sort özlərin insan hesab eləyən, belə deyək, o özlərin şovinist səviyyədə yuxarı tutan insanların mənafesinə xidmət eləyən bir qanunlar məcmuəsidir. Hüququ ki, onlar öz hüquqlarında gətirirlər, o əsaslandırırlar, ancaq öz mənafelərinə xidmət edir. Hətta öz cəmiyyətində yaşayan kasıb və fəqir insanları nəzərə almır. Bu nöqtəyə nəzərdən dini əgər bir siyasi cəriyan götürsək, bir iqtisadi cəriyan götürsək, bugünkü kapitalizm və qərbin demokratiyası tam şəkildə diktatordan başqa bir şey deyil. Amma əgər dini biz Qur'an nöqtəyi nəzərindən ilahi kəramət, şərafət, insanın kəraməti, insanın şərafəti, insanın mənəvi nöqtəyi nəzərdən azadlığı, amma şeytanın müqabilində, dinin qoyduğu qanunlar müqabilində, qanunlar əsasında hərəkət eləməkliyi götürsək, din bütün əql, elm, hərəkət və mübarizə və təbii, fitri nöqtəyi nəzərdən insanın özü ilə uğurlaşır. Bunlar gəlib dəyişirlər bu fitrəti, insanların fitrətin məhvi nabud eləməkli ilə məşğuldurlar. Bax, bu nöqtəyi nəzərdən Həzrəti İbrahim əleyhissalamın gətirdiyi ilahi qanunlar, ilahi din ilk dindir. Və mütləq olaraq Allah Təbarikə və Teala Quran-ı Kerimdə Bəqərə surəsinin 130-cu ayəsində buyurur ki, Və mən yərqəbu ən milləti İbrahimə illa mən səfiyə nəfsə. Diqqət edin, buyurur ki, hər kəs bizim İbrahim peyğəmbərə, ilk peyğəmbər ki, əsas o dini nöqtəyi nəzərdən, ilahi qanunlar nöqtəyi nəzərdən Həzrəti İbrahim əleyhissalam ən yüksək səviyyədə ilahi eşqi özündə ibraz elətdirdi. Evladın apardı Allah yolunda təqdim eləməyə. Neçə imtihandan çıxdı. Bunu qoydular bir mancanağın içinə, bunu atdılar ateşin içinə ki, bunu ateşdə yandıracaqlar. Nə qədər imtihanlar keçdi Həzrəti İbrahim əleyhissalam ta onun özü təklikdə bir ilahi ümmət adlandırdı. Millətə İbrahim, yəni İbrahimin dini, İbrahimin gətirdiyi ilahi qanunlar, İbrahim ümməti. Hər kəs bu qanunlardan, bu hüquqlardan, bu ilahi hüquqlar ki, sonuncusu bizim Peyğəmbərimizin və onun gətirdiyi Qur'anın vasitəsi ilə bəşəriyyətə çatdırılıb, müsəlmanlar onu qəbul eləyirlər. Qurur, hər kəs onun qanunların cəmiyyətdə icra eləməsindən çəkinsə, yəni mən və mən yərğəbu ən millətə İbrahim, bu dindən çəkinsə, bu qanundan çəkinsə, bu müxtəlif bəhanələrlə özün
aparıb zalimlerin bayrağının altında karar versə, hər kəs bunu eləsə, bu adam səfihdir. Yəni, ağıl işləmir, divanədir. Çünkü ağıl, elm, mərifət, bütün insanı təbiyyət, Allah'ın yarattığı o fitri eşq, məhəbbət qəbul edir ki, və dərk edir ki, və zərurət bilir ki, cəmiyyətdə ilahi qanunlar tətbiq olunsun. Allah'ın göndərdiyi o qanunlar ki, cəmiyyətin hər bir fərd-fərd, pıllısından, kasıbından, dövlətçisindən asılı olmayaraq hamısın eyni səviyyədə onlara hüquq verir, onlara şəxsiyyət verir. Nəinki bir dəstə gəlsin, canfəşanlıq eləsin, bir dəstə gəlsin, canın versin Allah yolunda, Quran yolunda, el yolunda, vətən yolunda, torpaq yolunda və əzilənlər də bunlar olsun, döylənlər də bunlar olsun, söylənlər də bunlar olsun, amma gəlsin cəmiyyətin bir dəstə qulduru, bir dəstə şərabxoru, bir dəstə fasiqi, bir dəstə diktatoru gəlsin bu cəmiyyəti qul şəklində, kölə şəklində idarə eləsdirsin və onları da qoymasın ağzını açıb danışmağa. Bax, İmam Rəhmətullah bugün, bu gecə Allahu Əkbər səsləri ilə elə bir ləbbeyk ya Hüseyn dedilər, evlərin başından, damından, damın başından, nə bilim, küçələrdən töküldülər irli xırdalı necə o aşura günü ləbbeyk ya Hüseyn deyib çıxarlar küçəyə və məcidləri, yolları, irizləri doldurarlar insanlar öz fəryadlarından bu gecə həmin Kərbəla məktəbi Cumhuri İslami İran məmləkətində Hüseynçilərin, Əhlibeytçilərin, aşıqların fəryadları ilə Allahın izni ilə qalib gəldi və bunu təbrik ərz edirik. Allah Təbarik və Teala bütün o tarixi hadisələri ki, Quran-ı Kərimdə danışır, əqli nöqteyi nəzərdən təhlil eləyəndə axırda insanlara xitab eləyir. Əfəla təqilun, niyə görə ağlınızdan fikirləşmişsiniz? Əfəla yətəfəkkərun, niyə görə təfəkkür eləmişsiniz? Sonra gəlir bu ağlı məsələləri, əqli məsələləri. Demək olar ki, Quran başdan başa əqli məsələlərlə araşdırılır. Quranın özün, Allahın özün biz əvvəl ağlımızla araşdırırıq, əqli dəlillərlə araşdırırıq və ağıl bizə icazə verir ki, qəlbimizdə eşqimizi, məhəbbətimizi, imanımızı yalnız və yalnız yaradana, xaliqə bağlayaq. Başqa eşqə, başqa qanuna, başqa məktəbə eşq bağlamaqlıq özü ağılsızlıqdır. Bəqara surəsinin 130-cu ayəsi də bunu bəyan edir Allah təbarəkdir. Səfihlərin sırasına girməyin. Olan ki, ilahi qanundan qaçırlar və qaçıblar və diktatorluqla gəlib cəmiyyətə qanun eləyiblər, bunlar hamısı səfih şəklində gətiriləcəklər. Bunlara elə bir düzdür başlarında özlərini dərk eləyəcək, amma bunlara elə bil o insanı ki, cin vurar, insan dəli olar, dəli kimi bilməz nə hərəkət eləyər, bunları qiyamətdə bu cür sürüyə-sürüyə gətirəcəklər qiyamətin səhrasına və ölən kimi də bu halət onda olacaq, dəli olacaq bərzəx aləmində. Çünki bunun yolu zalimlərin yoluydu. Bunun qəlbində, bunun təriflədiyi zalimlər idi, bugünkü diktatorlar idi. Bu müxtəlif bəhanələrlə gəlib bunları tərif eləyirdi. Amma onlar ki, eşq-i ilahi ilə Quran, Peyğəmbər, Əhl-i Beyt əleyhissalam və dünyanın hər yerində bu məktəbə olan qələbəni öz qələbəsi hesab eləyən və onun inkişafını öz inkişafı hesab eləyən, çünki bizim Kərbəlamızın milləti yoxdur, bizim Quranımızın bir ölkəsi sərhədi yoxdur, bizim Əhl-i Beyt, Quran, Peyğəmbər, İmam-ı Zamanın sərhədi yoxdur. Sən gəlib büyünləri deyirsən, bu torpaq mənimdir, mən buradayam. Bəli, bu məmləkət bizindir, amma bu məmləkətin mənəvi sərhədi Əhl-i Beytçilər arasında yoxdur. Onlar daimən bizim qəlbimizdədir. Biz də daimən onların qəlbindəyik. Necə bunu tarix göstərir. Allah Təbarik və Teala buyurur ki, bəzilərinin ağlına işarə eləyəndə ulunnuha Quran-ı Kərimdə işarə olunur. İbarətdir ki, Allah Təbarik və Teala bəzi məsələləri mətrəh eləyir, gəlir tarixdə danışır, sonra buyurur ki, innə fi zəlikə ləəyətin li ulunnuha. Taha surəsi 54. Buyurur, hadisələri ki, tarixdə baş verir, peyğəmbərlər gəlirlər, mübarizə aparırlar, müqavimət göstərirlər. Bu gündə İmam Həzrəti Ayətullah Uzma, Seyyid Ruhullah, İmam Xümeyni bugünkü gecədəki bu inqilabı elədi, 20 il
mübarizədən, müqavimətdən sonra diktatorları çıxartdı, qovdu və onları tronlarından saldı yerə və orada ilahi qanunları qoydu. Bu əslində ağıl sahibləri üçün ki, ondan Nuha adı ilə, Nəhy adı ilə ifadə ibarət çəlir. Nəhy nə deməkdir? Ərəb dilində Nuha, ulun Nuha, yəni o adamın ağlına deyirlər ki, o adam öz ağlı ilə günahdan çəkinir və imkan vermir ki, şeytani təfəkkürlər onun beyninə yerinsin. Nəhyəz münkər, yəni nəh o ağıl ki, haramı insandan uzaqlaşdırır, imkan vermir nə özünə, nə başqasına. Ulunluha, yəni haram təfəkkürü və şeytani təfəkkürü insanın zehnində qoruyan ağıl sahibi. Bir budur, İnqilab-ı İslamı doğrudan da bu cür ağıllı insanlardan ötürü bu gün ən böyük bayramdır, bu gecə sabahçı gün ən böyük bayramdır, Quran ayəsinə əsasən. İkinci məsələlərdə Allah təbarişə və teala bəzi insanların ağlına işarə eləyəndə o mütəfəkkir, o iman sahiblərin vurur ki, bu hadisələr ki, peyğəmbərlərdən üçün oldu, Musadan, İsa'dan, obri peyğəmbərlər, ləqəd kənə fi qəsəsihim ibrətən li ulul əlbab. Yusuf surəsi 11-də elə ki, bu hadisələri danışır ki, insan bu Həzrəti Yusuf peyğəmbərdə Allahın qüdrətini görür, Allahın nizamını görür, Allahın açıq şəkildə o mənəvi bəsirət gözü ilə hər bir şeyi görür, danışmağa ehtiyac yoxdur, artıq bilirlər bəziləri. Orada gəlir Allah təbarikə və təala ulul əlbab ləqəbi ilə bundan ibrət götürənlərə işarə edir. Əlbab nədir? Əlbab ərəb dilində bir kəlmədir. O insanların alnına, məğzinə işarədir. Lob, yəni insanın o alnının lap ortası. Əqil sahiblərinə ki, Allah təbarikə və təala Qur'an-ı Kerimdə ulul əlbab deyir, yəni alın sahibləri, yəni kəllə, məğz. O insanların kəlləsi, məğzi, yəni o kəllə sümüyünə və onun içərisinə deyərlər, insanın o ən beyninin, zehninin ən möhkəm yeri. Yəni ağlın bir mərtəbəsidir ki, İnsan məsələni batindən zahirdə elə təfəkkür eləməlidir, elə bir şəkildə öz zehnində yerləşdirməlidir ki, kənardan olan şeytan sifət təbliğatçılar, şeytani fikirlər onun o kəlləsinə, məğzinə təsəvvür elə daxil ola bilməsin. Polat kimi olsun. Məğzi bəzən görürlər birinə bizlərdə deyirlər, bu adam məğzi, kəllədir. Kəllə sümüyü kimi bunun ağlı möhkəmdir. Niyə görə? Çün Allaha eşqi möhkəmdir, Qurana eşqi möhkəmdir, Əhl-i Beyt məktəbinin yolundadır. Hər nə məktəbi Əhl-i Beyt, İmam-ı Zaman, onun, belə deyək, naibi, onun yolun gedən vəliyi fəqih, əgər bir iş görübsə, bu daimən bunun eşqi ilə yaşayır. Bu adamlar ulul əlbabdır Qur'an-ı Kerimdə. Üçüncü bir, başqa bir təbir bəs, biri ağıl oldu, biri Nuha oldu, ulul Nuha, o nəhyiliyən ağıl sahibləri, biri əqlin özüdür. Dördüncüsü gəlir zihicr adı ilə, yəni daş sahibləri, daşa bənzədirir, yəni o divara bənzədirir Allah təbarikə və təala. Elə ki, ibrətamiz hadisələri, məxsusən bunun kimi ki, bugün bütün mübarizə və müqavimət cəbhəsi birləşib, Əhl-i Beyt məktəbinin bayrağı altında Ləbbeyk ya Hüseyn deyib, Allahu Əkbər deyib bu gecə diktator rejimin müsəlman məmləkətindən qovurlar və Qur'anı Peyğəmbəri Əhl-i Beyt əleyhissalamın aşıqların orada təyin edirlər. Bu ağıl sahiblərin Allah təbarikə və təala zihicr daş divara bənzədir. Yəni həl fi zalikəl qəsəmun li zihicr. Allah təbarikə və təala buyur ki, aya Onlar ki, zihicirdilər, yəni onların ağılları, onların təfəkkürləri, onların belə deyək, düşüncələri elə bir daş, belə deyək, daş divarlarla möhkəmlənib ki, şeytan heç vaxt o daşa bənzər divarlardan onların ağlına nüfuz eləyə bilməz. Bəs bəzi insanlar ki, öz gətirdiyi, İman yolunda, Quran yolunda, Peyğəmbər yolunda, Əhl-i Beyt əleyhissalam yolunda, bütün canı ilə, malı ilə, vücudu ilə
bütün her neyle, evladıyla ve bütün tefekkürüyle bu yoldadır, onlara zihicir deyirlər. Yani onların ağlın artık Allah Tebarek ve Teala'nın nimetinden elə möhkəmlənib ki, onlar ağılların daşa bənzədirlər. Möhkəm qalalar kimi onlara şeytan nüfuz eləyə bilmir. Ve nihayette 5. ağlı Allah Tebarek ve Teala qəlb adı ilə işarə eləyir. Hadisələri nəql eləyir, inqilabları ləğv eləyir, nəql eləyir və ibrət olmaq üçün bəşərə gələn bəlalardan, müsibətlərdən, ilahi əzablardan danışır. Axırda buyurur ki, فَتَكُونَ لَهُمْ قُلُوبٌ يَعْقِلُونَ بِهَا Həd surəsi 46. ayədə buyurur ki, bəli, o insanlar ki, bu inqilablardan, bu mübarizələrdən, bu peyğəmbərlərin apardığı mübarizə və qələbələrdən ibrət götürə bilərlər, bunlar əslində əsl qəlb sahibi ilə də elə bulardılar. Əsl qəlb, yəni o əsl deyirlər filan kəsin qəlbi var, eşqi var, o eşq onun imanı qəlbindədir və qəlbi Allah məhəbbəti ilə doludur. Allah təbarik və təala buyurur ki, o qəlbə biz qəlb deyirik ki, o qəlb ağılla düşünsün və ağılla birləşsin və bilsin ki, pis nədir, yaxşı nədir, Allahın qoyduğu qanunlar nədir, diktatorların getdiyi yol nədir, heç bir mənafi, heç bir boş-boş, cəfəng-cəfəng işlər, cəfəng-cəfəng ideologiyalar o insanı bunun tutduğu yolda ayıra bilməsin və başqa səmtə aparmasın. Bu nöqtəyi nəzərdən 77 yaşlı 1979-cu ildə zamanəsinin müştehidi, alimi, vilayət-i fəqihi, Həzrəti Ayətullah-ı Uzma, Seyyid Ruhullah Xümeyni bütün bəşəriyyətə bir dərs verdi. Bu qələbə ilə, bu ilahi qanunların cəmiyyətində tətbiq olunması ilə bizlər də gələk bu İslam nizam hüquq sistemin özümüz üçün yeganə yol qərar verək. Yəni, başqa yolumuz yoxdur. Başqa o 45 partiya ki, gəlib büyünləri müxtəlif nöqtəyi nəzərdən insanların başın başqa çürük-çürük ideologiyalarla doldurmaqla məşğuldur. Bunu bilmək lazımdır ki, bu yol, bu yolların hamısı şeytani yollardır. Bu yollar aparır insanı dünyaya və o dünya batalğasında, dünyanın çirkablığında məhv eləyir və insan həm dünyasını əlindən verir, həm ahirətin əlindən verir. Bu o demək deyir ki, İslam inqilabı dünyanın sərvətin atır qırağa. Xeyr, dünyada nə sərvət görürsünüzsə, yerin üstü, yerin altı, bütün kainat olunda nə yaranıbsa, Allah təbarik və teala özünün o ilahi eşqə, məhəbbətə sarılan bəndələrindən ötürü yaranıb. Onu bilin, haramxorların, diktatorların yediyiləri çörək haramdır. Allahın onlara verdiyi nimət haramdır. Allah onları həm bu dünyada burunlarından tökəcək, həm gözlərin yumandan sonra onlar Allahın qanunların kənar qoyduğuna görə, Allahın qoyduğu qanunları qadağan elədiyinə görə, bütün o müsibətlərinə, o zülümlərinə görə onlar daimən əbədi həyatda, əbədi ahirət həyatında gözlərin yuman kimi cavab verəcəklər. Əziyyətin, əzabın, ateşin içində olacaqlar. Özü bu əzab ateşindən çək kənara, ağlı yığ başıva Allah verən ağıldan bu ağıl növləri ki, beşin də sayduq. Əgər bu ağıl növlərindən insanda olmasa, Allah təbarik və teala İbrahim əleyhissalam, İbrahim peyğəmbərin zamanına işarə edir, səfihsiz, dəlisiz, başınız işləmir. Müxtəlif bəhanələrlə sizin başınızı xarab eləyiblər. Başı xarablar olardı ki, Allahın Quranın, peyğəmbərin Əhl-i Beyt əleyhissalamın dinin qoyur, o yolu qoyurlar, başqa bir yolla özlərinə ideal yol seçirlər. İdeal yol Quran yoludur. Günlərdə gəlib İmam Rəhmətullah, Həzrəti Ayətullah Uzma, Seyyid Ruhullah İmam Xümeyni bu inqilabı təhqiqə çatdırdı. Və bütün bəşəriyyət bugün necə Peyğəmbərimizin dövründə İslamın, o sivilizasiyasının, İslamın hüquqların, İslamın qanunların əvvəl öz ölkələrində sonra başqa ölkələrdə yavaş-yavaş gəldilər, hiss elədilər ki, bəli, bizim Azərbaycanımıza da İslam gəlib çıxanda bir neçə şuarla cəmaat qəbul elədi. Dedilər, bunlar nə deyirlər? Dedilər, bunlar onu deyirlər ki, bu din qonşuya, özün nə yersənsə qonşuya da ver.
Burada köləlik yoxdur, burada diktatorluq yoxdur, burada qul alıb satmaqlıq yoxdur. Bilirsiniz, din dövründə, İslam gələndə quldarlıq idi. Yəni insanlar qul kimi satılırdılar, kölə kimi bazara qoyurdular, satılırdılar. İslam gəldi, bütün bu qul zəncirlərin insanların boynundan açdı və bu gün görürsüz 42 illik mübarizə, müqavimət görün. Bizim iftihar elədiyimiz İslam Əhl-Beyt bayrağı haralardadır? Hansı elmi məqamda, hansı siyasi, ictimai məqamlarda kimlərlə üzbə-üzü? Sən bədbəxi gəlirlər müxtəlif boş-boş cəfəng işlərlə, cəfəng ideyalarla bu hakimiyyətə, bu vilayətə qarşı düşmən eləyirlər. Amma bu vilayətin düşməni sən deyilsən, sən müsəlmansan, sən Əhl-Beyt aşıqısan, sən onun üçün əzizsən. O sənin dərdini çəkməkdən ötürü, sənə görə yol açmaqdan ötürü bu zamananın ən böyük yekə şeytanları ilə vuruşur, müharibə aparır. O şeytanlar ki, İslam aləminə şeytanları salıblar, şeytan balalarını salıblar və İslam adı ilə cəmaatı başın kəsməli ilə məşğuldurlar, bunlarla vuruşur. Bugün vilayətin aşıqları, vilayət əsgərləri, bunlar İsrail ilə vuruşur, bunlar Amerika ilə vuruşur ki, o dünya dövlətləri ütürlər qorxusundan o hakimləri görəndə. Amma bunlar, bu vilayət, bu rəhbər, bu əziz vilayət-i fəqih bu cür insanları heç adam hesab eləmir. Amma sən əzizsən, sən onun yanında ən əziz bəndə sənsən, çünki sən Əhl-Beyt aşıqısan, çünki sən bilirsən, bilir ki, səni alladıblar, bilir ki, sənin danışığın hələ özün də bilmirsən, nə danışırsan. Amma buna baxmayaraq yenə də vilayətin bu məktəb Əhl-i Beytdən yoludur. İmam Hüseyn əleyhissalam gəldi, hətta əgər Yəzid məlun, Şümr məlun da tövbə eləsəydi, İmam Hüseyn əleyhissalam qəbul edirdi. Hürrü necə qəbul elədi? Hürr ol, necə o Hürr ibn-i Riya general vəzifəsinə qədər qalmışdı, 1000 nəfər əlinin altında əskər vardı, 4000 nəfər bu birisində. Amma heç birisi gəlmədi, hamısı diktatorun qorxusundan, namaz qıla-qıla onların qorxusundan nəfəs ala bilmədi. Amma hür durdu, gəldi, dərhal ki, imamın balaların birinci bu qorxudmuşdu, bu imamın yolun kəsmişdi və bu imama icazı vermədi Kərbaladan hərəkət eləyə, idaməs verə. Amma gəldi, tövbəsi qəbul olundu. Bugün hürrün məqamın, görürsünüz, hansı məqamlara çatır Hürr-i ibn-i Riya. Ona görə də Kərbala məktəbi bu inqilabın köküdür, bu inqilabın mənşəsi Qurandan, Peyğəmbərdən, Əhl-i Beyt əleyhissalamdan. Yəni bu inqilab sənin inqilabındır, mənim inqilabımdır ki, örzəmiz, belə deyək, bizim hünərimiz yoxdur bu inqilabı öz məmləkətimizdə bərpa eləyə bilək. Heç olmasa hünərimiz yoxdursa, o hünəri olanların əleyhinə çıxmayaq, o müştəhidlərin, o alimin, o rəhbərin əleyhinə çıxmayaq, ağlımızı yığaq başımıza. Və bu inqilab necə Peyğəmbərimiz sallallahu aleyhi və aleyhi və səlləm İslam sivilizasiyası, İslam mədəniyyəti, İslam təfəkkürü, Məktəb-i Quran Peyğəmbər Əhl-i Beyt əleyhissalamın yolu üzərində bütün dünyaya bəyan olundu. Yəni Peyğəmbərimiz zamanəsinin o fasik hakimlərinə məktub yazdı. Birinci onlardan biri İran imperatoru idi ki, bütpərəsi ilə məşğul idi. Ondan sonra Rum imperatoru, iki böyük imperator. Peyğəmbərimiz müxtəlif ölkə başçılarına məktub yazdı. Nə yazdı? Necə İmam Rəhmətullah, Ayətullah, İmam Xumeyni Ruhullah zamanəsinin ən böyük diktatoruna məktub yazdı, Qarbaçova məktubu oxuduz. Bu Peyğəmbərimizin yolu idi. Bu imam zaman da bu cür gələndə məktub yox, artıq onlara zor qüdrət göstərəcək ilahi qüdrəti, ilahi möcüzələri və onlar başı üstə düşəcəklər hamısı yerə. Onda sən özü yuhara parasan, onda harada qərar tutasan. Bəs indidən qəlbi bu məktəbə, bu vilayətə, bu nizami hüquq sisteminə, bu ilahi qanunların cəmiyyətinə tətbiq olunmasına çalış, mübarizə apar və mübarizə aparanların yanında ol. Necə, həmin yoldan bugünkü 42 illik İslam inqilabı bütün məmləkətlərə məktub yazmayıb, nümayəndə göndərib. Mən və mənim kimi 10 minlərlə 42 ildə bəlkə də 100 minlərlə alimlər gəliblər bu məmləkətdə, Qum şəhərində oxuyublar, indi də oxuyurlar. İndi bu dəqiqədə ən azı 5 min
xarici ölkədən gələn Afrikasından tutmuş Yaponiyasına kimi xaricdən gəlib müqəddəs Qum şəhərində elm alırlar, mərifət alırlar, Əhl-i Beyt əleyhissalamın marifi ilə, elmi ilə silahlanırlar və gedirlər zamanəsinin diktatorları ilə mübarizə aparmağa. Bu mübarizlərdən biri Şeyx Zəqzaqi, mənim tələbə dostum, bir yerdə oxuduğumuz Afrikada 8 milyon müsəlmanı Əhl-i Beyt yoluna gətirib, 8 milyon müsəlman, qeyri-müsəlman Məsihini Əhl-i Beyt bayrağının altına gətirib. Bu Zəqzaqi kimi minlərlə, yüz minlərlə günləri dünyada Əhl-i Beyt aşıqları var ki, müqəddəs Qum şəhərindən mənbə alıblar, mərifət alıblar, gediblər öz ölkələrində, amma bizim ölkəmizdə bundan geri qalmayıb, bizdə ən azı bu günə kimi 5 minlən çox Əhl-i Beyt aşığı gəlib bu məmləkətdə, bu 42 il müddətində dərs alıb qayıdıb, onları zamanənin zalimləri, diktatorları zindanla müxtəlif əsirli ilə müxtəlif əzablarla bugünkü günə kimi zindanda saxlayır. Bunu bu inqilabın bərəkətidir. Diktatorlar bəyənməz bu inqilabları. Çünki bu inqilab bu nizam-ı hüquq sistemi Allaha tərəf hidayət eləyir. Allah təbarikə və təala da Quran-ı Kərimdə buyurur ki, aya həl min şürəkaikum mən yəhdi iləl həq, aya sizin o gətirdiyiniz o diktator rejimlər ki, onlara səs vermişsiniz, o sizi Allah yoluna hidayət eləyə bilər. O sizi Allah qoyan qanunlar kimi sizi həq yolunda ədalətlə idarə eləyə bilər. Siz görmürsünüz diktatorlar nə oyun çıxardırlar. Qulillahi yəhdi lil həq. De ki, ya Rəsulullah, Allah təbarəkə və təalanın qanunları insanı həqqə tərəf dəvət eləyir və insan bu yolda həqqə çatacaq, bu yolda ədalətə çatacaq. İctimai nöqtəyi nəzərdən, siyasi nöqtəyi nəzərdən, nizami nöqtəyi nəzərdən, elmi nöqtəyi nəzərdən, hansı nəzəri, hansı sahəni istəyirsənsə, yalnız Allahın qoyduğu həqq yolu ilə, qanunlarla bir yeri gidib çatacaq. Həm ictimai sahədə, həm siyasi sahədə, həm fərdi sahədə. Əfəmən yəhdi iləl həqq, əhəqqü ən yüttəbə əmmən la yəhdi illə ən yuhda, fəmaləkum, keyfə təhkumun, buyurur. Quran-ı Kerimdə Yunus surəsinin 35-ci ayəsində buyurur ki, səhv eləmirəmsə, buyurur, aya o xaliqi ki, sizi həqqə tərəf yönəldir və bütün həqq, hüquq, ədalət onun ondan sərçeşmə alır. Siz onu qoymuşsunuz çanara, gedmişsiniz elə bir diktatora, elə bir zalıma, elə bir fasiqə, elə bir, belə deyək, insana, hələ insani nöqtəyi nəzərdən heç nə də olmasa, onun özünün ehtiyacı var ki, Allaha gəlsin, ibadət, itaat eləsin, Allahdan hidayət alsın. Siz gedib ona tabi olursunuz, siz bu cür məktəblərə tabi olursunuz. O məktəbi qərb özü çaşqındır, özü öz yolun azıb, siz bu qərbin demokratiyasında bir şey görməyəsiniz, tapmayasınız, əliyüz boş qalacaq. Bunların əlində imkan olsa, bunlar 7 milyardlıq insanları qırıb hamısın 1 milyard özlərinin kef tamah çəkən diktatorların, zalimların saxlayarlar. Necə bugün cəmatın malın, sərvətin toplayıb yığırlar öz nəsillərinin gələcək xüsusi nəsillərinin adına. Onlar sizi insan hesab eləmir, sizi hətta heyvan şəklində də hesab eləmir. Heyvana heç olmasa onlar ehtiram eləyirlər. Amma o zalimlar, diktatorlar zamanəsinin, bugünkü zamanəsinin, müsəlman cəmiyyətin insan sifətində görmürlər. Onlara özlərin horul-horul danışmalarına baxmayın. İçinə baxın, batininə baxın, əməllərinə baxın. Fəmə ləkum keyfə təhkumun. Və nəhayətdə Allah təbarikə və təala buyurur ki, utanın, qızarın, görün nə cür hökm eləyirsiniz, görün nə cür siz Allahın, Quranın, Peyğəmbərin, Əhl-i Beyt əleyhissalamın və onun yolun gedən vilayəti fəqihin müqabilində görün hansı qərarı vermişsiniz. Əgər düzgün qərar vermişsinizsə, xoş ahalıza, xoş ahalıza, xoş ahalıza, müjdə olsun. Yox, əgər şeytanın, şeytan sifətlərin, diktatorların, millətpərəstlərin, şovinistlərin o boş çürük təbliğatı sizə allanıbsa, sizi alladıbsa və tövbə eləyə bilmirsinizsə, vay olsun sizin halınıza. Allah təbarəkə və təala buyurur, vay olsun, ya həsrətən ələl ibad.
Onu bilin, əzablar var şiddətli. Allaha and verir, İzzət Cəlalı xatirinə bu inqilab, bu bayraq, bu vilayəti fəqihin bayrağı bizim də bütün vücudumuzla, evladımızla, əhli beytimizlə, bütün nəslimizin köməyi ilə inşallah İmam-ı Zamanın əlinə yetişsin və bizi İmam-ı Zamanın yanında ən ali şəkildə xidmət edib, onun nökərçiliyində olub, onun yanında feyzə yetməyi nəsib eləsin. Vəssalamu aleykum və rəhmətullah və bərəkat.